Kədəbəydə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi olub. Gərgər kəndində Vaz markalı 2 avtomobil toqquşub. Nəticədə 4 nəfər müxtəlif xəsarətlərlə Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq sürücülər 45 yaşlı Nail Qarayev və 44 yaşlı Aydın İsmayılovun həyatını xilas etmək mümkün olmayıb. Yaralılar Kədəbəy rayon Dəyirmandağı kənd sakini 30 yaşlı Arzu Rüstəmova və Poladlı kənd sakini 53 yaşlı İman Alsəfərov Gəncə şəhər təcili yardım xəstəxanasının Travmatologiya şöbəsinə gətiriliblər. Məlumata görə, maşınlardan birində sürücü tək olub. Faktın araşdırılmasına başlanılıb. Növbə zamanı Kədəbəy ərazisində avtoqəza nəticəsində şöbəmizə 2 nəfər daxil olub. Bir nəfər kişi xalığı daxil olub. Onda deməli, qabırqaların çox sayı sınıqları, alın nahiyəsinin çapılmış, cırılmış yaraları, böyrək zədələnmələri ilə hal-hazırda şöbəmizdədir. Ümumi vəziyyəti stabilləşib, müalicəsi, müayinəsi davam etdirilir. İkincisi, qadın deməli, bu sümüyünün sınığı ilə daxil olub, kələbəyin travmasından xəstənin qohumları müalicəsini davam etdirmək üçün özəl xəstəxanaya aparıblar.